Ümumilikdə bizdə elə bilin ki, hər bir uşağın ləqəbi var idi, bəzilərdən daha doğrusu. Adilin savadına görə ona yapım deyirdilər. Adil İsmailov 1957-ci il iyulun 5-də anadan olub. 1978-ci ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsini bitirib və Sumqayıt Prokurorluğunda mühüm işlər üzrə müstəntiq kimi çalışıb. 5 ildən sonra karyerasını Respublika Prokurorluğunda davam etdirib. 1991-ci ildə tutduğu vəzifədən istifa verib və ömrünün sonuna dək müstəqil vəkil kimi fəaliyyət göstərib. Adil İsmailov Azərbaycanda ilk müstəqil hüquq firması və şəxsi ofisi olmuş mütəxəssislərdəndir. Ölkənin ən qalmaqallı məhkəmə proseslərində vəkillik edib. Gecələr ilahi bir yay gecəsi, yayın axır ayı, axır həftəsi. Sonra duyulacaq payız nəfəsi, belə ötüşəcək fəsil sonu. Sonra duyulacaq payız nəfəsi, belə ötüşəcək fəsil sonu. Amma ötüşmür qəlbin payızı, onun nə yayı var, nə də ki yazı. Geciksin, gəlməsin qəlbin payızı, geciksin illərin dolaylarında. Nə olacaq bu işlərin axırı? Həmişə verdiyi sualı idi. Gecədir ilah bir yay gecəsi, yanında saatin titrəməsi. Yumura gözümü üşüdür məni, üşüdür qəlbim payız nəfəsi. Yumura gözümü üşüdür məni, üşüdür qəlbimin payız nəfəsi. Birazdan, birazdan sökülecək dağ, sönəcək ulduzlar, güləcək cahan. Mən sənə baxacam yenə uzaqdan, baxacam üşüyən xəyallarımla. Gecədir ilahi bir yay gecəsi, tutulur ayında məsum çöhrəsi. Gözümdə tək sən arayan yollar, qəlbimdə tək sən görmək həvəsi. Gözümdə tək sən arayan yollar, qəlbimdə tək sən görmək həvəsi. Nə vaxtsa, nə vaxtsa bu qərib nəğməm bürünüb payızın küləklərinə. Döyəcək qəlbimin qapılarını, boylanıb illərin paraylarına. Adil İsmailovu fərqləndirən bir məsələ var. Bunu səhv eləmirəmsə, bəzi yoldaşlar da deyirlər bunu. Mən bilmədiyim şeydən danışmamışam. Mən olmadığım ölkədən danışmamışam. Mən oxumadığım kitabdan danışmamışam və mən görmədiyim filmdən danışmamışam. Bugün Adil İsmailov nə deyirsə, ona cavab verməyə hazır. Adil bizim sinifin laf başlanıcan gözünün əziz idi. Bizim sinifdə siz gördüyünüz kimi hamıdan balaca, amma başda hamıdan ağıllı, hamıdan savadlı oğlan idi. Biri vardı ki, insan
hansısa elmi yaxşı bilsin. Fizikanımı bilsin, riyaziyyatımı bilsin, tariximi bilsin. Hansısa bir meyilli olsun ya humanitar elmlərdən və yaxud texniki elmlər, bu fitri istedad idi. Heç kim deyə bilməz ki, Adil bu elmi o birisindən az bilir. Ata həmişə deyirdi ki, Azərbaycanda 3 dənə yaxşı vəkil varsa, 3-ü də Adil İsmayılovdur. Mən də öz tərəfimdən deyə bilərəm ki, Azərbaycanda 3 dənə yaxşı ata var idisə, 3-ü də Adil İsmayılov idi. Uşaqlıqdan atamızın ofisində gəlirdi tez-tez. Həmişə də ofisə cürbəcür adamlara gəlirdi. Kimsə kasıb, kimsə daha varlı. Heç vaxt kasıbları qapıdan qovmurdu, hamıya kömək eləyirdi. Atam o birinci dəfə kinoya gedəndə Grinç kinosuna getmişdi. Grinç Yeni İl Oğru kinosuna, o da çox yaxşı yadında qalmışdı. Onu orada güləyüz görmüşdü. Bizə popcorn almışdı, kola almışdı. Bizim üçün bu bir bayram idi ki, atayla kinoya çıxmışıq. Çünki məşğul adam idi, vaxtı yox idi. Biz də bunu başa düşürdük ki, bizə çox vaxt ayıra bilməz. Çünki onun indiyənə kimi idi, mən elə fikirləşəm ki, birinci sevgisi və sonuncu sevgisi onun işi idi. Tək bizim atamız deyil. Bir neçə nəfər üçün atalıq eləyirdi. Bütün müştərilər onun üçün uşaq kimi idi. Yəni ki, hamı çalışırdı, kömək eləsin. Həmişə arzusu var idi, böyük bir evi olsun. Çünki ailəsini çox istəyirdi və xoşlayırdı ki, hamı onun ətrafında yığışsın. Biz ailəvi yığışanda çox sevinirdi. Ona görə bu bağı aldı. Heç vaxt üstümüzə qışqırma, bir dəfə deyişməmişəm ki, bizə qarşı səsin tonunu qaldırsın və nəsə eləsin. Arada bir yüngül var, bir qafaz qoyurdu. Oradakı daha çox sevgini göstərirdi, nəinki əsəbi idi ya da başqa bir şey. Bir şey istəyirdi ki, biz yaxşı oxuyaq, amma biz qardaşımla biraz təmbəl adamlar idik. Məktəbə, universitetə belə çox həvəsimiz yox idi. Amma yenə də onun xətrinə çalışırdıq ki, yaxşı oxuyaq, o da onu. Haradasa il yarım əvvəldən Adil bəy çox həvəslənmişdi. Bir fikirləşirdi ki, Azərbaycanda barışığa ehtiyac var. İqtidar xalq, iqtidar elita, elita xalq, bütün vaxt bu insanların hamısı barışmalıdır və bunun yollarını axtarırdı. Və axırda qərar vermişdik ki, belə bir platforma yarada. Bu platforma müntəzəm olaraq həftədə bir dəfə yığışsın, müntəzəm söhbət edək. Cəmiyyətdəki müəyyən məsələlər haqqında bu platforma fikir formalaşdırsın, bəyanlar versin. Buna iki şey mane oldu. Bir, seçkilər, parlament seçkiləri, sonra da ki, əlbəttə ki, COVID pandemiyası. Bir-biri ilə anlaşmayan insanları bir məclis başına toplayıb, bir mövzə tərəfində söhbət eləməyi çox gözəl bacarır. Bir insan nə istəyər? Hörmət, var dövlət, azadlıq. Adil bəy bunların hamısını qazanmış insanıydı. Azad idi, özünün yaşaması üçün, əzizlərinin yaşaması üçün kifayət qədər vəsaiti də var idi və hörməti də var idi. Gedərdi, bəzən öz müvəkkilləri ilə həbsxanada nərd oynayardı. Nəd-nəd onlar özlərini uzun müddət, nisbətən uzun müddət yaxşı hiss eləsinlər. 2012-ci ildə mən avtomobil qəzası keçirmişdim və həmin qəzadan sonra, bir iki həftə sonra mən həbs olunmuşdum. Bir saylı cəza çəkmə müəssisəsində idim. Məni gətirdilər ki, bəs sizinlə vəkiliniz görüşmək istəyir. Mən də gəldim, qapı açıq idi. Girdim və bir adam üzü pəncərəyə tərəf, yəni arxası mənə tərəf, əli cibində durub pəncərədən çölə baxır. Mən belə içəri girdim, elə ilk sözüm oldu ki, salam. Adil bəy də belə çöndü, dedi, salam. Elə ilk dediyim oldu ki, bağışlayın, mən sizi tanımadım. Təsəvvür edin ki, o, mən sizi tanımadım, amma indi tam əksinə çevirdi. İndi mən onu o qədər gözəl tanıyıram, o qədər yaxşı tanıyıram. Özü prokurorluqda işlədiyi vaxtda bir gənc qızı həbs eləmişdi. İndi içimdədir, onun deyir, həmişə bir əzabını yaşayırdım ki, mən onu niyə həbs elədim. Amma elə bir ki, onu bəlkə də mənlə, məni həbsdən azad eləməklə ki, o əzabını yüngülləşdirmək istəyirmiş. Adil bəy, amma hər həftə, məsəl üçün bir gündən bir, iki gündən bir növbələşdirirlər. Gəh Adil bəy gəlirdi, gəh Etun bəy gəlir, amma hər həftə gəlirdi. Adil İsmayılov, deməli, Azərbaycan hüquq müstəvisində kifayət qədər tanınmış adam idi, bunu hamı bilir. Amma onu digər tanınanlardan fərqli eləyən cəhətlərdən biri doydu ki, o
Azərbaycan artıq müstəqil olanda o çox tez özünün imperiyasını yarada bilmişdi. Onun hüquq firması var idi. Üstəgəl özünün mətbuat orqanı var idi, Rezonans qəzeti. Biz həmin Rezonansdan tanış olmuşuq onunla. Yəni birbaşa tanışlıqdan gedir söhbət. Və ölkədə kifayət qədər səs-küyə səbəb olan işlər aparırdı. İstəyir siyasi işlər olsun, siyasi məsələlərlə bağlı məhkəmə işləri, istəyir hüquqi, Adil İsmailov üçün fərqi yox idi. Digər bir səbəb var idi ki, onu fərqləndirməyə, o bəzən hətta yaxın ətrafının da istəmədiyi işləri götürürdü. Buna görə bəzən narazı qalanlar da olurdu mən bildiyimə görə, amma o öz işini görürdü. Yəni, peşəkarlığın son həddi idi. Öz imperiyası var idi, öz fikirləri var idi, öz qurduğu oyunlar var idi. Öz oyunun oynayan adam idi, Adil İsmailov. Və kifayət qədər, mən bildiyimə görə, vəkillər, hüquqşünaslar yetişdirmiş bir adam idi. Özünün ofisi var idi, orada biz yetərincə hüquqşünaslarla, vəkillərlə tanış olmuşduq. Mən Rezonans qəzetində işləmişəm vaxtı ilə. Yəqin ki, vaxt gələcək, Adil İsmailov, onun kimi adamlar və xüsusilə də Adil İsmailov haqqında başqa hansısa filmlər də çəkiləcək və ümumiyyətlə vəsait kimi istifadə olunacaq onların keçdiyi yol, onların gördüyü, apardığı işlər. O baxımdan çox Adil bəy geniş belə dünya görüşünə malik, ölkədə gedən prosesləri bilən, Azərbaycan cəmiyyətində kifayət qədər ciddi, öz peşəsinə hörmət edən, cəmiyyətə hörmət edən bir insan kimi mən ona dəyər verirəm. Mən onunla konkret söhbətlərim nə vaxt baş verdiyini Nigarın həbsindən bağlı xatırlayıram. Elə birinci söhbətdən də bildirdi ki, bu işi o özünə borc bilir. Və mən orada Adil İsmailovu kəşf eləməyə başladım. Mən heyrətə gəldim. Necə ağıllı arqumentlər tapırdı, necə maraqlı sübutlar tapırdı, dəlillər deyirdi, necə əla müdafiə işi vururdu. Mən həqiqi mənada deyirəm, yəni Nigarın vəkili olduğuna görə yox, bizim ölkədə bu cür savadlı, alicənab, belə təmkinli vəkillərin olmasından sevinirdim və yenə deyirəm, adam müstəntiqlik fəaliyyətindən özü könüllü olaraq keçib gəlmişdi vəkillik fəaliyyətinə. Sizə bircə şey deyim, onun yazdıqları bu da Facebook sosial şəbəkəsində qalır. Baxın, cəmiyyətin problemlərindən bağlı, demokratiyla bağlı necə də kəskin, dəqiq, cəsarətli fikirlər söylüyür. Belə fikir söyləyən vəkillərimiz var, onların əksəriyyəti müxalifət partiyalarındadır. Yəni, bu cür kəsərli, qətiyyətli fikirlər söyləyənlər, yəni ölkədəki ictimai, siyasi quruluşla bağlı. Amma Adil bəy heç bir siyasi partiyanın üzvü deyildi, rəsmi müxalifətçi deyildi, bu fikirləri sadalayırdı, deyil. Onun fikrincə, azad bir yaşam verdiyin qərarların arxasında dura bildiyin gün başlayır. Adil müəllimin belə bir klassik tezisi var idi. Bunu yəqin digər dostları da, həmkarları da bilirlər. Mən nə edirəmsə özüm üçün edirəm. Əvvəllər bunu aşırı bir egoizmin ifadəsi kimi qiymətləndirirdim və başa düşmürdüm. Sonra bu bir neçə il ərzində onun xüsusilə iş yolundakı kəsişmələrimiz bu devizin əsl mahiyyətini mənə an başa saldı. Demək, bu ona görə deyirdi ki, Adil müəllim həqiqətən tox bir insan idi. Hər hansı bir təqdirə, tərifə, mükafata və həm də professionallıq göstərgisi idi. Çünki onun bir gözləntisi olsaydı, ya müştərisindən, ya müvəkkildən, ya kimlənsə, bu gözlənti onun işinə kölgə salardı. Və o işi ayırırdı hamısından. Onun ən böyük gözlədiyi mükafat öz işini və verdiyi sözü haqqıyla yerinə gətirməsi idi. Və o bunu eləyə bilirdisə, ən yaxşı mükafatını almışsan eləyirdi. Adı ölkədə ən çox qalmaqallı olan siyasi olsun, digər olsun, ictimai fiqurlara dair məhkəmə işləri, mülki cinayət fərqi yoxdur. Adil müəllim orada iştirak eləsə də siz heç bir yerdə o iş barədə məlumat görməzdiniz. O işin nəticəsi barədə onun özü haqqında biz belə udduq işi, belə qalib gəldik və s.
Bunlar onun için çok basit göstericilerdi, bunu eləməyəcəkdi. Ümumiyyətlə, onu fərqli qılan keyfiyyətlərdən biri de oydu ki, o elədiyini göstəriş üçün eləmirdi. Adil İsmailov Gəncə və Bərdənin bombalanması ilə bağlı o zərər çəkənlərin işlərini Avropa Məhkəməsinə aparmaq üçün təşkilat komitəsi yaradı. Siz bunu heç arada görməyəsiniz. Siz onun ordu üçün elədiyi müharibədə elədiyi dəstəkləri heç arada eşitməyəsiniz. Çünki o belə idi. Adil bəylə mənim şəxsi münasibətlərim, şəxsi dostluğum 2015-ci ildən başlayıb və 2015-ci ildən sonra həqiqətən də mən özümə ata hiss etdiyim, yəni bir insanı qazandığımı hiss etmişəm. Mən ondan sonra dəfələrcə təhsillə bağlı xaricdə olduqda da Adil bəy dəfələrcə məndən əlaqə saxlayıb, burada maddi, mənəvi yöndən dəstəklərini əsirgəməyəcəyini qeyd eləyib. Və Adil bəy həqiqətən də mənim üçün bir uzlaşma mərkəzi idi, sevgi mərkəzi idi, ləyaqət mərkəzi idi, dəyanət mərkəzi idi. İstənilən halda hər hansı bir problem olanda, çıxılmaz vəziyyət olanda Adil bəyin hər bir zaman iti məntiqindən, təfəkküründən, məsləhətindən birbaşa istifadə etmişəm. Adil bəy mənim üçün hüquqda etalon idi, hüquqda nümunə idi. Hər zaman Adil bəyin apardığı işlər olsun, istər onun davranışı olsun, mənim üçün həyatımda nümunə olaraq qalacaq. Müstəntiqlər və ya hakimlər və ya digər hüquq mühafizə orqanlarının işçiləri vəzifəsi hardasa ittiham ediblər həmişə. Vəkilliyə keçəndən sonra da onlar ittiham mövqeyində olublar, demək olar ki, həmişə. Amma əksəriyyətdə. Amma Adil İsmailovun fərqi onda idi ki, o həmişə elə bir şey 180 dərəcə, yəni və düzgün olaraq peşəsinə, yəni hörmət edərək, düzgün yanaşaraq vicdanla o vəkilliyini də belə peşəkarcasına aparıbdı həmişə. Bir 2020-ci ilin may, iyun aylarında bir elmi zəmində, elmi mübahisə zəmində bir münaqişəmiz yaranmışdı. 5 nəfər alim və onun içində mən çox ağır bir ittiham olunurduq Cümhuriyyət tarixi ilə bağlı mövqeyimizə görə. Başa düşdük ki, bu şərəf və ləyaqətimizi qorumaq üçün məhkəməyə müraciət eləməliyik və o məhkəmənin girişində təbii ki, bizə bir sambalı vəkil lazımdır. Bir neçə dəfə bu Adil İsmailovun adı gəldi o gündəmə. Mən adını eşitmişdim, özünü tanımırdım, zəng elədim özünə. Çox hasta bir səslə, biraz belə etinası səslə özümü təqdim elədim ki, kim mən bir etinası səsləndir ki, bilirəm kimsiniz yəni. Sonra bu məsələmizi danışandan sonra elə bir maraq göstərmədi. Mən də artıq demişdim ona ki, bir vəkil axtaram. Ona görə də söhbəti dəyişə bilmirdim, cavabımı gözləməliydim. 3-4 gündən sonra özü yazdı və məni ofisinə dəvət elədi, getdim. Bu vəkillərə o vaxta qədər tanıyırdıq ki, daha çox işgüzar, dilavər, yəni müştəri ilə kontakt yaratmaq istəyən bunun tamam ayrı bir münasibəti vardı. Amma ofisdən bir yerdə çıxanda hələ ki, birdən belə əlim belə havada elə dedi ki, heç nəyə həvəsim qalmayıb, bir dənə neçə vaxt iş götürmürəm. Səbəbini demirdi və başa düşdüm ki, o dövrdə bir ictimai bir durum var idi ölkədə bir çox böyük bir gərginlik var idi, ondan irəli gəlir. Facebookda bir dostluğumuz başladı və o yazışmaları mən çox belə, necə deyim, həyatımın ən maraqlı bir sayfələri bilirəm. Çünki insanlar ilk görünüşdə bir cür görünür, görünə bilər. Telefonda başqa cür, yəni telefonda bir adam idi, görüşlərdə bir adam idi, amma yazışmalarda tamamilə başqa bir adam. Mən başa düşdüm ki, mən neçə vaxtdır ki, bu adamı çox ya sakit, belə düşüncəli, ya bir şad, xürrəm, hər barədə uğurlu bir adam. Təbii ki, uğurlu, məşhur, özündən bir razı bir adam kimi tanıdığım bu adam. Əslində, çox yaralı bir sinirlə və bir düyün əsəb, bir yumaq ağrı ilə yaşayan bax bu, elə ki, açılır.
Sonra bizim ondan bir ayrı bir söhbətimiz olacaq. Yani tamam bir başka bir Adil müəllim gördüm. Sözü var idi, bilmirəm, rast gəlmişsiniz ya, rast gəlməmişsiniz. Bacarmamaq özü şər deyilmi? Yəni, belə bir şey deyil. Yəni, sən çıxdığın artıq işdə, sən bacarmalısan. Sən bacarmamağın artıq şərə xidmət edir. Bizim yəni tanışdığımız 2015-ci ildən başladı. Həmin vaxt jurnalist Xəzər İsmailin vəkili idim mən və digər dostlarımız. Adil müəllim isə Azadlıq Radiosunun vəkili idi. Adil müəllimin qəribə bir xəsiyyəti var idi. Adətən eyni və yaxud da ki, kifayət qədər maraq doğuran işlərlə bağlı vəkilləri o məşhur ofisinə çağırırdı və orada müzakirə eləməyi xoşlayırdı. 2015-ci ildə, 2015-in əvvəli idi, səhv eləmirəmsə, biz Adil müəllimin ofisində görüşdük və bu işi müzakirə elədik. Və hər bir sualla bağlı cavab tələb edirdi. Vay idi ki, o cavabları bilməyir. Nə qədər gərgin mühit olsa da Adil müəllimin orada incə bir gülümsəməsi və o gülümsəmənin altında ilkin olaraq sözə başlayarkən bir replikası bəs edirdi ki, bütün auditoriyanı yumuşatsın və mülayimləşdirsin. Siz onun əsərlər yazdığı məqalələri oxusanız, görərsiniz ki, necə titizdir, necə dəqiqdir. Zaman-zaman olurdu ki, bir mesaj yazırdı, hətta Facebookda bir önəmli xatirələrini ifadə eləməlidir. Onu bir də özəl mesajla göndərirdi ki, bax gör burada sənin diqqət çəkmək istədiyin nəyəsə varmı? Yəni, beləliklə mükəmməliyyətçi idi həm də. Yəni, çalışırdı ki, o heç bir boşluq verməsin. Onun o ifadəsi vardı sizə. Dedim, mən Adil İsmailov nəyi görürəmsə onu deyəcəyim. Bu doğrudan da onun kredosuydu mənə belə gəldi. İlk görüşüm olub 172 nömrəli məktəbdə. Biz ikimiz də o məktəbi bitirmişik. Adil nəyə görə məşhur idi? Çünki qızıl medalla bitirmişdi məktəbi. Elə o qızıl medal aldığı ərəfədə mən onu ilk dəfə tanımışam. Adətən əlaçılar, xüsusən də əlaçı olanlar, biraz belə əzbay olurlar da. Qorxurlar ki, nə bilim, müəllim bunlara söz deməsin, birdən dörd alar filan. Adildə bu yox idi. Adil dəcəl idi sözün əsl mənasında da. O hətta medalı da alıb gələndə əlində belə tutmuşdu ki, bununla yaxşı pajar atmaq olar. O pulları qoyub yerdə oynayırdılar. Yəni, bunun ilk mükafata münasibətini mən o cür görmüşəm. O həyatın sonraki mərhələlərində də elə mükafatlar istiqamətində getməyi üstün tutmadı. Yəni, son dərəcə mehriban, qayğıkeş adam idi. Dosta xüsusən qayğıkeş idi. Son dərəcə mən onu əxlaqlı adam kimi tanıyıram, hər şeydən əlavə. Bir də zarafatçıl idi da. Onun bir xüsusiyyəti vardı, gördüm. O qədər gülməli şeyi, o qədər ciddi şəkildə deyir ki, əvvəl heç başa düşə bilmirsən, sonra o gülüş effekti iki qat olur da, elə olandı. Söz ata bilərdi, sənə sataşa bilərdi, o cür xüsusiyyətləri var idi. Sataşmaqlarını da səmimi qəbul edirdin, çünki bilirdin ki, necə adamdır. Parlamentə seçilmək istəyən vaxt yadıma gəlir ki, istəyirdi ki, müsahibələr versin filan və sənirdi. Hiss edirdim ki, o daha çox şey gözləyir dostlarından. O incikliyini yenə bir uza verməzdi, amma mən hiss edirdim ki, o ətrafından daha çox dəstək gözləyirdi, bəlkə də gözləməli idi, çünki özü dəstək idi. Elə adamlar adətən gözləyirlər, deyir, uman yerdən küsərlər, belə bir şey var. Elə adamlar var ki, Adil İsmailov ona bir vəkil olaraq kömək eləmişdi, amma təşəkkürü belə qıymamışdılar mı deyim və yaxud da
bir yadlarına düşməmişdi ki, zəng edib ən azından bir təşəkkür eləmək lazımdır. Yani, deyim ki, bu şeylər təsir eləmirdi, xeyr təsir eləyirdi ona. Adil müəllimin özünün yaxşı bir sözü var idi. O deyirdi ki, prezident vəzifəsi istisna olmaqla bütün yüksək vəzifəlilərin hüquqlarını müdafiə eləmişəm. Belə bir fikir formalaşıb ki, o bahalı vəkildir. Amma ona adım kimi əminəm ki, Adil müəllim aldığı hər qəpiyi haqq eləyən vəkil idi. Bir iş var idi, Səfər Əliyevin işi. Onu qəsdən adam öldürmədə ittiham edib, həbs eləmişdilər. Adım əmin gedib Səfərlə görüşdən sonra, onunla danışıqdan sonra artıq bu qənaətə gəlmişdi ki, əslində bu adam günahsızdır. Sonra qısa müddət ərzində Adım əmin müəyyən sübutlar topladı və Səfərin azadlığa çıxmasına nail oldu. Prokurorluq apellyasiya protesti vermişdi həmin qərarın ləğvi üçün. Harada bir həftə, 10 günə qədər çəkdi həmin o protestdə baxılması. Adım əmin çox həyəcanlı idi. Bakı Apellyasiya Məhkəməsi də qərarı qüvvədə saxladı. Ondan sonra Adım əmin belə bir söhbətimizdə belə bir ifadə, cümlə işlətdi. Dedi ki, təsəvvür eləməsən ki, bu bir həftə 10 gün ərzində mən nə qədər qocaldım. Ki, çünki deyir, bu yazıq adamı yenidən apellyasiya məhkəməsi qərarı ləğv eləyib, adamı yenidən həbs eləsəydilər, onun vəziyyəti necə olacaqdı. Mən də bu müddəti ancaq deyir, hər gecə onu düşünə-düşünədir, yuxuya getmişəm. Çox təəssüf ki, Adım müəllim təbii ki, bir dost olaraq itirmək doğrudan çox ağırdır, bir vəkil olaraq itirmək çox ağırdır, bir insan olaraq itirmək çox ağırdır. Amma həm də ona görə ağırdır ki, bax bu Səfər kimi adamlara kömək edəcək bir adam getdi. Adil müəllimi fərqli qılan şeylərdən biri də ondan ibarət idi ki, o təkcə özünün yaxşı olması ilə yetinmirdi. O cəmiyyətin, xüsusilə cəmiyyətin aparıcı qüvvəsi olan vəkillərin, hüquqşünasların daha yaxşı olmasını istəyirdi. Məsələn, onun fikrincə, özünə və düşüncəsinə vəkil ola bilməyən insan başqalarına necə vəkil ola bilər axı? O həm də üzr istəməyi, o həm də yanlış olduğunu etiraf etməyi bacaracaq qədər yüksək dəyərlərdə bir insan idi. Hətta Antarktidada belə başınıza bir iş gəlsə, zəhv vursaydınız o gələcəkdi. Xəstə sutkanın 16 saatı üzü üstə yatır. Arxasında yatmırlar bunlar. Və düşünün ki, üzünüzə bir dənə belə maska yapışdırıblar. Yəni maska, əlbəttə ki, biz üzünüzə maska tuturlar. Amma bu maska üzü kip tutur. Və oradan yüksək sürətli, ona oksigen verilirdi, ondan çox narahat idi. Və həkiminə biz danışanda, mən deyirdim ki, doktorumdur, biraz şey adamdır, çətin adamdır, biraz lazım çəkin. Adım ki, doktor bizlə güləşir. Üzüstü yatmaq istəmir. Maskanı çıxartmağa çalışır. Və o qalan gücü ilə maskanı çıxartmağa çalışır. Bunda artıq qanlı oksigen doyurduğu çox aşağı düşürdü və bunlar həkimlər çox qorxurdular. Və artıq cümə günü gecə qərar verildi ki, buna intubasiya edirlər. Yəni, oksigen vermək üçün boru ağac yerində, nəfəs borusuna yeriləcək. Mən isə həkimim. Mən bilirdim ki, intubasiya olunmuş insanların əksəriyyəti itirilir. Yəni, heç çox çəkmədi yəni. Şənbə günü vəfat elədi. Yəni, və əlbəttə ki, xəstəlik səbəbindən. Yəni. Məsələn, mən insan itirmək insanı ağırdı və hələ elə bir insanı. Hesab edirəm ki, təhsil mütləq lazımdır. Diplom yox, savad lazımdır. Ona görə də birinci növbədə istəyirəm ki, yəni uşaqlar oxusunlar. Mənim aləmimdə, yəni savadlı adam, bilikli adamın pis olmaq imkanı o savadsız adamdan daha azdır. Feyerbaxın bir məşhur sözü var, deyir, ona sual verilərsiniz, kimsiniz, deyir, öləndən sonra bilərsiniz. Mənə gəlir ki, Adil müəllimə münasibətdə də o sözü istifadə eləmək olar. Vəkillər kollegiyası, Azərbaycan hüquq ictimaiyyəti hələ kimi itirdiyinin fərqində deyil.
çox çətin olacaq, uzun illər lazım olacaq ki, dərk eləmək, qavramaq ki, o insan artıq həyatda yoxdur. Adil bəyin itkisi mənim üçün bir ata itkisinə bərabər bir şey olur. Heç bir evin ya bir hansısa bir mühitin kisəsindən getmiş adam deyil Adil İsmailov. Adil İsmailov ümumiyyətlə Azərbaycanın kisəsindən getmiş adamdır. Çox təəssüf, tez getdi. Bizə bunu demək nə qədər çətin olsa da Adil mənim gözəl bir həyat yaşadı, dolu-dolu bir həyat yaşadı. Onun kimi də bir məşhur, bəlkə də nə bilim, daha bir vəkil Ertuğrul Quliyev. Yəni onlar əvvəldən tanış olublar. Son illərdə isə deyim ki, onlar daha tez-tez görüşürdülər. Bəlkə də Adil ona görə tələsib Ertuğrulun rəhmətli İsaxanın yanına. Ay aman, gedərsən xəyalımda xatirəm qalar, ay aman nə qədər sərt olsa dalğalar, qayalara çırpınıb geri dönər yolları, kəsibdir intizar, sənsiz qalan sevgim bir ümiddilər, nə qədər sərt olsa dalğalar, qayalara çırpınıb geri dönər yolları, kəsibdir intizar, sənsiz qalan sevgim bir ümiddilər, nə qədər sərt olsa dalğalar, qayalara çırpınıb geri dönər yolları, kəsibdir intizar, sənsiz qalan sevgim bir ümiddilər.